Son dəqiqə aldığımız xəbərə görə siyasi məhbus Teoman Şirəliyev məhkəmə zalındaca azadlığa buraxılıb. Bu barədə məlumatı siyasi məhbusları müdafiə mərkəzinin idarə heyətinin üzvü Oqtay Gülalıyev də Facebookda status yazaraq təsdiqləyib. Stat. Şad xəbər aldı. Siyasi məhbusların biri də azaldı. Həbsdə olduğu müddətdə 2 dəfə şərlənib həbs olunan hicab məhbusu Teoman Şirəliyev az öncə məhkəmə qərarı ilə azadlığa çıxıb. İndicə özü ilə danışdım. Hamıya salamı var. Statın sonu. Qeyd edək ki, Teoman Şirəliyev 2012-ci il oktyabrın 5-də Təhsil Nazirliyi qarşısında hicabı azadlıq şüarı ilə keçirilən aksiya ilə bağlı həbs edilib. 2013-cü il iyunun 5-də məhkəmənin qərarı ilə 6 il həbs cəzası alıb.